Salam, hörmətli tamaşaçılar, hər vaxtınız xeyir. Müzakirə layihəsinin növbəti buraxılışında xoş gördük hər birinizi. Müzakirənin bugünkü buraxılışı çox dəyərli və xüsusi bir günə həsr olunub və təbii ki, bildiyiniz kimi artıq yurdumuza bahar gəlib, Azərbaycan xalqının uzaq keçmişindən bugünə kimi sevə-sevə qeyd etdiyi adət-ənənələrlə zəngin olan milli bayramımız olan Novruza həsr olunub. Novruz bayramı haqqında bugün danışacağıq. Xalqımızın min illər ərzində təşəkkül tapmış ənənələrinə sadiq qalaraq bugün qeyd etdiyimiz, təntənə ilə bayram etdiyimiz Novruzun tarixi, Novruzun fəlsəfəsi, Novruzun mahiyyətindən söz açacağıq. Sizi maraqlandıran, sizi düşündürən suallar, təkliflər və təbriklərlə siz 5-50-13 nömrəsindən zəng vuraraq bizə sual və təkliflərinizi ünvanlaya bilərsiniz. Keçid almaq istəyirəm qonaqlarımıza, mövzumuzla bağlı qonaqlarımızı, studiyamıza dəvət etdiyimiz qonağımız, məndən solda əyləşmiş qonağımız, folklorşünas alimimiz Yadullah Azadə, Yadullah müəllim solunda əyləşmiş din xadimi Axund Hacı Fəxri və Hacı Fəxrinin solunda əyləşmiş qonağımız isə filologumuz, ədəbiyyatşünas Münasib Nuriyevdir. Hər üç qonağımızı salamlayıram. Axşamınız xeyir olsun, Novruz bayramınız mübarək olsun. Çox sağ olun, təşəkkür edirəm. Söhbətimizə ilk əvvəl gəlin folklorşünasımızla başlayaq. Milli Novruz bayramının tarixi, ümumiyyətlə Novruz sözünün mənası nədir? Bu Novruz haqqında elmi nəzəri ədəbiyyatda istənilən qədər fikir söylənilibdir və bu da təbiidir. Çünki Novruz xalqımızın ümumilli bayramımızdır. Novruzda təbiətin oyanışı, qışın sona çatması ilə bağlı baharın gəlişi, iş gücün yenidən canlanması, bütün bunlar Novruz bayramında kompleks şəkildə özünü göstərir və ona görə də Novruz bayramına əlaqədar həm alimlərimiz tərəfindən, həm xalqımızın ayrı-ayrı təbəqələri tərəfindən bu bayramı müxtəlif münasibətlər var. Yekun ondan ibarətdir ki, xalq bu bayramı sevə-sevə yaşatmış və bu günə qədər gətirib çıxarmışdır. Novruzun tarixi çox qədimdir. Novruzun tarixi haqqında hələ eramızdan əvvəlki minilliklərdə bu haqda müəyyən dairələrdə söhbət gedibdir və onun haqqında danışarkən əgər konkret Novruz bayramının qeyd olunması tarix haqqında danışılanda hələ Qudatqu biliyim müəllifi olan Yusuf Xas Hacibin əsərlərində də Novruz bayramının qeyd olunması, Novruzun buluq balıq bürcündən quzu bürcünə, qoç bürcünə gəlməsi haqqında deyimlər vardır. Konkret şəkildə 1098-ci ildə Novruznamə əsərində, yəni Ömər Xəyyamın Novruznamə əsərində bu bayramın qeyd olunması haqqında, xüsusən günəş təqvimi ilə bağlı, günəşin 365 gündən sonra yenidən demək, öz vəziyyətinə qayıtması və yeni günün əmələ gəlməsi artıq həmin günü yeni gün, yəni Novruz əslində yeni gün deməkdir, kimi qeyd olunması, sonraki dövrlərdə də bu məsələyə müxtəlif şəkildə baxılmışdır, qayıdılmışdır və elə 11-ci əsrdə yaşamış görkəmli siyasət adamı Nizami Mülkün siyasətnamə əsərində də Novruzun ümumxalq şənliyi haqqında geniş fikirlər var. O dövrdə xalq təntənəli şəkildə Novruzu keçirilmiş və hökumdarla xalq arasında bir səmimi söhbət yaranmışdır və bu da Novruzun xalqa və eyni zamanda həyata gətirdiyi o sadəlik, səmimliyin atributlarından biri olmuşdur. Və sonrakı əsrlərdə bir zaman-zaman Novruz haqqında deyilən fikirləri də mən qeyd edə bilərəm. Xüsusən bununla əlaqədar 19-cu əsrin sonlarından başlayaraq Novruzla bağlı silsilə elmi araşdırmalar aparılmışdır. Bu istiqamətdə deyək ki, Lənkəran bölgəsindən çıxan nadir ziyalılar da müxtəlif məqalələrlə çıxış eləmişlər. Bunu deyərkən, məsələn, Azərbaycanın görkəmli folklorşünası, ilk folklorşünaslardan biri olan elə bu bölgənin yetişdirdiyi dahi şəxsiyyətlərdən biri, görkəmli ziyalardan biri Teymur bəy Bayraməli Bəyevin adını çəkmək istəyərdim ki, o 1911-ci ildə Kaspi qəyəsində, rus dilində çıxan Kaspi qəyəsində silsilə məqalələrlə çıxış etmişdir. Novruz bayramı məqaləsi, məsələn, martın 8-i, 9-u, 10-u tarixlərində və bu bayram haqqında həmin məqalələrdə bayramın tarixi, bayramın keçirilməsi ilə bağlı adət-ənənələr, xüsusən Lənkəranda Novruzun keçirilməsi ənənələri haqqında danışılmışdır.
Bununla əlaqədar hələ həmin dövrlərə biz diqqət yetirsək, Füyuzat qəzisində Əli Bey Hüseynzadənin o dövrdə, məsələn, Həyat qəzisində ondan sonraki mərhələlərdə deyək ki, Əhməd bəy Ağayevin məqaləri çıxıbdır. Və həmin dövrdə Abdullah Şaiqin, Məmməd Səid Ordubadrın yazılarında Novruzun bütün cəhətləri bu və ya digər şəkildə araşdırılmışdır. Yadlı müəllim, elə söhbətimizi mən istəyirdim münasib müəllimə davam etdirək, filoloqumuz davam etdirsin ki, bəs biz Novruzun bədii ədəbiyyatda yerindən söz açırıq. Doğrudan da bugün Azərbaycan şairləri və yazıçıları Novruzu kifayət qədər tərənnüm edib. Bax, hansılardır bunlar? Bəli, Novruz yadlı müəllim çox doğru qeyd elədi. Yəni hələ Alasanqulu Yusifdən, Qudad Qubilikdən başlayaraq biz ədəbiyyatımızda Novruzun özünə məxsus yeri olub. Amma mən xüsusilə qeyd etmək istəyirəm, yəni ana dilli ədəbiyyatımızın yarandığı zamanlardan etibarən, xüsusilə də Qazi Bürhanəddindən başlayaraq əsərlərində Novruzun baharın tərənnümü verilib, bahara aid olan atributların tərənnümü verilib və qeyd etmək istəyirəm ki, orta əsrlər ədəbiyyatında xüsusilə də Bahariyyə adında xüsusi silsilə şeirlər olardı. Yəni, Yadlı müəllim bunu daha yaxşı bilir. Şairlərin divanında belə, və yaxud da poemalarının giriş hissəsində, məsələn, Xətaidə Dəhnama poemasının giriş hissəsi Bahariyyə ilə başlayır. Füzulun özündə xüsusilə baharı tərənnüm edən çoxlu şeirləri var. O cümlədən vaqifdə olsun. Xüsusilə də, məsələn, bugünkü dövrümüzdən danışırsa, bəli, mən deyərdim ki, elə bir şair yazısı nadir hallarda tapılar ki, onlar Novruzla bağlı, ümumiyyətlə baharla bağlı olan mövzuya müraciət eləməsinlər. Xüsusilə də qeyd etmək yerinə düşərdi ki, məsələn, bənövşəni bu yerdə mütləq yada salmaq lazımdır. Çünki bənövşə ədəbiyyatımızda, belə deyilərdə, ən çox bəxtiyyətlən bir güldür. Demək olar ki, əlinə qələm olan hər bir şair bənövşəyə bir şeir yazır. Biz onun, məsələn, ən məşhur belə misralarını xüsusilə də Dirili Qurbandan, Aşıq Qurbanidən eşitmişik bənövşəyə həsr olunan şeylər və ona dair çoxlu nəzirələr yazılıb və bugün də həmin nəzirətçilik davam edir. Yəni, bənövşə haqqında yazılan sözlər tükənmək bilmir. O cümlədən də bugün də mən inanıram ki, sabah da bu davam edəcək bənənə. Təşəkkür edirəm, Münasib müəllim. Mən, buyurun, əlavələriniz var mı? Buyurun. Münasib müəllim, mənim oyatı bir duyğularımı həqiqətən çox maraqlı açıqlama verdi. Və burada bir məsələni mən xüsusi olaraq qeyd eləmək istəyirəm ki, Novruzun xarakterində, Novruzun təbiətində, ovqatında saz ovqatı var, yaz ovqatı var. Məsələn, bu istiqamətdə, məsələn, deyək ki, o klasik ədəbiyyatımızda istənilən bahariyyələr var. Onu, məsələn, Münasib müəllim çox gözəl şəkildə dedi, məsələn, deyək ki, Füzulinin meyvələrinin söhbətində birini bahariyyə ilə başlayır. Çünnək vinuma bulub çəmənlər, çakitli nəbat, pirəhənlər, Xətainin xüsusən bahariyyəsi daha gözəldir. Amma mən saz ovqasını nə üçün deməyir? Mən əlavələr, məsələn, onun əlaqədərdir. Məsələn, deyək ki, Əhməd Cavadın Novruzla bağlı silsilə şeirləri var. Novruz şərqiləri, sonra Novruz çillələri, çərşənbələr haqqında çox mənzum şəkildə bunları qeyd edibdir. Orada maraqlı bir deyim var, deyir ki, ağ bayraqlı qış gedir, al bayraqlı yaz gəlir, nağılçılar xoş gedir, ozan aşıq saz gəlir. Fikir verirsiniz, qışın mahiyyətində nağılçılıq var. Yəni, orada qış gecələrində söhbət, amma yazın ovqatında saz var, deyiliş var, nəğmə var. Xalq yaxşı deyir ki, xalq ədəbiyyatında deyir ki, bahar, Novruz gəlir, yaz gəlir, nəğmə gəlir, saz gəlir. Yəni, bizim bu Lənkəran şairlərinin hörmətli axsaqqalımız Mirahşim müəllimin də bu istiqamətdə yaxşı şeiri var. Deyir ki, axdıqca ürəyimi baharın şeiriyyəti, vərəqlər içər onu. Ondan sonra deyir ki, biraz yadımdan çıxıb əlavələr edim. Buyurun, mən istəyirdim din xadimi ilə söhbətimizi davam etdirək. Mən istəyirdim Novruzun İslamla bağlılığı ilə söhbətimizi davam etsin. Novruza İslam baxımından necə yanaşmaq olar? Ümumiyyətlə, İslam dini Novruz bayramını təsdiq edirmi? Bismillahirrahmanirrahim. Çox gözəl bir mövzudur və mütəxəssislər bu Novruzu ədəbiyyat və folklor baxımından gözəl qiymətləndirdilər. Təbii ki, bir dini prizmadan da bu bayrama münasibət bildirmək olar. Novruz bayramı bizim açıq, yəni bir mənalı etiraf etmək olar və tam bir mənalı bir fikir demək olar ki, Novruz bayramı tam dini bayram deyil. Novruz bayramı dini bayramlardan fərqlənən
müəyyən xalq adət-ənənəsindən sökənən bir bayramdır. Və dinlə heç bir əlaqəsi yoxdur. Amma biz baxırıq peyğəmbərlərin və imamların tarixinə, gördük ki, onlar bu bayrama və bu bayramda olan bir neçə özəllikləri, gözəl çalarları görüb bu bayrama toxunmuyublar və bu bayramın gözəlliklərini görəndən sonra bu bayramın keçirilməsinə etiraz etmirlər. Yəni, Peyğəmbər əleyhissalamın bu barədə hədislərinə biz o qədər də rast gəlmirik, çünki Peyğəmbər əleyhissalamın dövründə əcəmə, yəni ərəblər şimal zonalarında olana əcəm deyərlər. Özlərindən şimalda olanlara əcəm deyərlər. İslamın əcəmə yürüşü olmadığına görə həmin dövrlərdə, yəni Peyğəmbər əleyhissalamın dövründə bu hədislər barədə o qədər də deyilmir, amma Həzrəti Əli əleyhissalamın xilafət dövründə, o zaman ki, Həzrəti İmam Əli əleyhissalam xilafəti Mədinədən Kufəyə köçürtdü, biraz şimala, İraqa tərəf gələndə, təbii ki, İraqa Mədain və başqa Fars xalqları yaxın idi. Onlar Həzrəti İmam Əli əleyhissalamın yanına hansısa bir bağlı, qapalı şəkildə, üstü örtülmüş vəziyyətdə müəyyən şirniyyatlar gətirdilər. Həzrəti İmam Əli əleyhissalam soruşanda bu hansı günlə bağlıdır? Buyurdular ki, yəni biz əcəmlər, yəni ərəb olmayanlar bir bayram qeyd edirik ki, o bayrama biz Niruz deyərik, yəni ərəb termini ilə, ərəb ləhcəsi ilə və o bayramın xüsusiyyətlərindən də biri bundan ibarətdir ki, biz həmin gündə təmizlik işləri görərik, Həzrət Əli onlardan soruşdu. Təbii ki, özü də bilirdi, amma o tərəfdən eşitmək istəyirdi. Küsüllər barışar, təzə paltarlar geyinərik, evlər təmizlənlər. İndi Noruza aid olan xüsusiyyətləri Həzrət İmam Əliyə bildirdi. Həzrət İmam o məcməkdə ya o deyək, həmin o gətirilən şirniyyatlardan birini götürdü və yanında olanlara paylamağı tövsiyə elədi və Əli ilə işarə elədi ki, sizin bu cür bayramınız varsa, bütün günləriz də belə ərəb dilində bu termin budur çıxır ki, kullu əyyamukum kəməsəli nivruz, bütün günləriniz elə Novruz kimi xoş olsun. Yəni, halbuki İslamın buyurduğu bir neçə predmetlər var ki, biz Novruzda onun öz əksini tapdığını görürük. Məsələn, ərz olunduğu kimi küsürlərin barışması bu Novruz bayramının adət-ənənələrindən biridir. Təmiz paltarın geyinməsi, dünyadan gedən şəxslərin qəbrinin ziyarət olunması, qohumluq əlaqələrinin o gündə daha da möhkəmləndirilməsi. Peyğəmbər sələvatullah buyurur ki, əleyhissalam, bir neçə şey ömrü uzadar, onlardan biri də qohumluq əlaqələrinin möhkəm olunmasıdır. Dinimiz buyurur ki, qohumları tək ildə bir dəfə yox, həftədə bir dəfə olmasa, ayda bir dəfə, ya iki ayda bir dəfə axtarın, Novruz bayramının öhdəsinə qoymayın. Küsürlər, hökmən deyil Novruz bayramında bunlar barışsın. Əgər İslam dininin mütaliyyəsini eləyən, qanun qaydaları oxuyan hər bir müsəlman bilməlidir ki, dinimiz küsürlü qalmağı sevməz. Dinimiz küsürlü qalmağın tam əleyhinədir. Bunun üçün Novruz bayramını gözləmək lazım deyil. Xəstələrə, şəhid ailələrinə, deyək, kimsəsizlərin əyadətinə getmək, onlara baş çəkmək dinimizdə buyurulan göstərişlərdəndir. Və bu Novruzda da öz əksini tapdığına görə, təbii ki, İslam rəhbərləri bu bayramda olan bu xüsusiyyətləri gördüklərinə görə ona toxunmuyublar. Hətta İmam Cəfər Sadiq əleyhissalamdan bir hədis var. Buyurur ki, öz əshabından birinə ki, bəs Novruz, ey əshabına buyurur ki, sən bilirsənmi bugün hansı gündür? Əshabı cavab verməkdə çətinlik çəkir. Bugün əcəmlər, ərəb olmayanlar Novruz adlı bir bayram qeyd eləyər və o bayramda daha yaxşı olar. Yəni, o kitabın mənbəsini də mən demək istərdim, Məfatihul Cinan, Şeyx Abbas Quminin məruf bir kitabıdır və həmin orada buyurur ki, İmam Sadiq əleyhissalam buyurur ki, həmin gündə birinci qüsl etmək, yəni yuyunmaq, təzə paltar geymək, xoş ətirli iylər vurmaq, ətirlərdən istifadə eləmək və daha yaxşı olar o günü oruç tutmaq, məqsədə uyğun hesab edilir. Hətta bayram namazı da qılınır. Bayram namazı, bəli, dörrükətli bir namazdır. Xahiş eləmir, tamaşaçılar bunu qarışdırmasınlar. Fitr və Qurban bayramı namazından fərqlidir. Dörrükətli namazdır. İki-iki qılınır, ayrı-ayrı. Yəni, vacib deyil. Qılınsa daha yaxşıdır. O gözəlliyi hesab edilir. Amma oruç tutmaq da o gündə bəyənilir. İnsan
həmin vaxtı öz nəfsinə hakim olur. Təbii ki, biraz oruç tutmaq hər bir möminə müəssər olan bir şey deyil. Çünki müxtəlif zövq təamları o gün insanlar şahid olurlar. Amma daha yaxşı olar ki, həmin günü oruç tutmaq müstəhəbbi bir əməl kimi qəbul edilir. Amma yenə dini bayram deyil. İmamların, İmam əleyhissalamların bu barədə məsləhətli tövsiyələri var. Əgər siz o günü qiymətləndirirsinizsə, o günü əziz tutursunuzsa, o günün predmetlərindən biri də təbii ki, gözəl libas geyinmək, xoş ətir vurmaq, bir-birindən xoş ünsiyyət tapmaq, dünyadan gedən şəxsləri ziyarət eləməkli və bu bayramın adətlərindən olduğuna görə dinimiz də buna normal baxır. Yalnız bir neçə dini məzhəblərin buna fikir normaldır, İslamda məzhəblər çoxdur. Fəqət sələfilərin, yəni Vəhabi bildiyimiz məzhəblərin kitablarında, mənbəsində bu bayramın şirkə gətirib çıxartdığı müəyyən fikirləri də var. Ki, bu bayramda təbii ki, yəni o müəyyən məsələlər ki, var dinimizdən ziddiyyət təşkil edir. Onları biz qəbul edirik ki, o artıq şirkə gətirib çıxarır. Aydındır. Məsələdim, bizim söhbətimizin məcrasını məhz Noruz mərasimlərinin şifahi xalq ədəbiyyatına bağlılığı ilə davam etdirək və Münasim əlim, buyurun cavablandıraq. Sözsüz ki, Noruzun şifahi xalq ədəbiyyatı ilə bağlılığı inkar edilməzdir. Yəni, onun həm müxtəlif inancları ilə bağlı məsələləri fikir versək, onun tamaşaları ilə bağlı, məsələn, kosa-kosa mərasimi ilə bağlı olan tərəfləri birbaşa olaraq şifahi xalq ədəbiyyatı ilə bağlıdır, yəni birbaşa ədəbiyyatla bağlıdır. Bunları yadılan müəllim əlbəttə daha doğru, dəqiq, düzgün ifadə eləyəcək. Amma inanclardır, müxtəlif falabaxmalardır, yanıltmazlardır, bununla bağlı müəyyən səməni ilə bağlı olsun, novruzla bağlı müxtəlif nəğmələrdir və yaxud da meydan tamaşalardır. Bunlar bir növ, belə deyək, ədəbiyyatımızın ayrılmaz bir hissəsidir və bu bir növ həm də şifahi ədəbiyyatımızın nə qədər qədim olmasını bir o qədər də sübut edir və onun tarixinin daha hansı zamanlar gedib çıxdığını daha dəqiq biz onu müəyyənləşdirə bilmirik. Münasim mənim gözəl buyurdu, mən üzr istəyirəm, hörmətli professorumuzdan. Orada bir nöqtəyə toxundu, təbii ki, bir dindar kimi ona fikir bildirmək, dinin fikrini bildirmək mənə bir borcudur. Gözəl buyurdu ki, həmin Novruz adətlərindən biri də hansısa qulaq falına çıxmaqlıqdır. Söz yox, dinimizdə fal və ya falla bağlı məsələlər məqbul sayılmır, günah əməllərdən biridir. Amma burada bu Novruzun adət ənənəsi insanlara onu aşıdır ki, həmin vaxtı heç olmasa insan öz evində, ailə başçısı, öz ailəsində birlikdə heç olmasa gözəl, xoş sözlər danışmalıdır. İl uzunu, məllim, dilini nasaza sözə örgəşdirən bir ailə başçısı. Novruzun bu gözəl adəti budur ki, heç olmasa həmin vaxtı xoş söz danış ki, qoy o xoş söz səndə bir əsər qoysun, növbəti günlərdə də dili bir xoş sözə tərəf istiqamətləndir ki, daima dilindən xoş sözlər gəlsin. Süleyman Rüstəmin bu arada gözəl bir şeiri vardır, eşit sözlərimi sən sətir-sətir, qoy yaxsın hər zaman dilindən ətir. Malını itir, dövlətini itir, amma düz sözə itirmə oğlum. Yəni, bu bizim şairlərin ədəbiyyat şeylərində və yaxud da peyğəmbərlərin, imamların hədislərində həmişə gözəl söz danışmaq, xoş rəftarlı olmaq peyğəmbər sələvatlı buyurur ki, müminin əlamətlərindən biridir. Bir də buyuruldu ki, bu bahar fəslində təbiətin oyanmasından, yadılan müəllim bayaq gözəl bir məqama toxundu, baharda təbiətin oyanmasından, peyğəmbərin bu barədə bir hədislərindən birində buyuruldu ki, yəni düzün Novruzla əlaqəsi olmasa da, amma burada biz özümüz üçün bir ibrət götürdük. Buyurur ki, insanlar, müsəlmanlar, siz bahar fəslində gəlib yetişsəniz, qiyaməti yadınıza salın. Hətta hədis budur ki, Fəizərə əytumur Rəbbi fəskuru yoma yubasın. Bahara yetişsəniz, qiyaməti yadınıza salın. Soruşlar, ya Rəsulallah, nəyə görə? Dedilər, o Peyğəmbər buyurdu ki, necə ki, təbiət qışda ölür, zahirən biz donmuş təbiəti görürük, ağaclar gül açmır, çiçəklənmir. Amma bahar fəsli gələndə görürük ki, bu yatmış təbiət oyanır. Deyirsiniz ki, baharı görürsəniz, yatmış təbiət oyanır, qiyaməti də o cür yada salın ki, Allah da sizi torpaqdan bu cür dirildəcək və sizə bu cür həyat verəcək. Bunlar haradasa bir-birinə uyğun, oxşar predmetləri özündə əks etdirir.
Aydındır. Bu mesele, buyurun, mən həqiqətən çox varalı söhbət gedir burada. Həqiqətən həm bunun etnografi cəhəti, həm də dini mahiyyəti çox aydın şəkildə izah olunur. Mən onu bayaq demək istəyirdim ki, həqiqətən bu baharın ovqatında, Novruzun ovqatında bir şadyanalığı var, bir sevinc var, bir istək var. Bütün bunlar hamısı ona köklənilmişdir. Məsələn, bayaqları Mirakim müəllimin şeirini misal gətirdim. Orada o yenə də gətirib saza çıxadır. Deyir ki, gül açan arzulardır. Hər arzu aşıq kimi çalır, əldə saz gəlir, yaz gəlir. Və bu yaza doğru gəliş bütün ədəbiyyatımızda bu və ya digər şəkildə öz əksini tapmışdır. Burada qışın çətinliyindən yaza doğru gəliş. Məsələn, Tohum Mütəllibovun bir şeiri var ki, dilə gəlir kənd yolları, deyir qışdır. Elə bil ki, ilk baharın həsrəti ilə ağacların yaşıl saçı ağarmışdır. Bu istiqamətdə çoxsaylı nümunələr gətirmək olar, amma bir məqama xüsusi diqqət etmək istəyirəm ki, Novruz niyə şadyanalıqla qeyd olunur? Novruz çətinlikdən sonra qələbədir. Nəyin qələbəsidir? Bu vuruşun nəticəsində yazın qalib gəlməsinin qələbəsidir. O qələbə insana xeyir gətirən bir qələbədir. Bax, fikir verin, söhbət hardan başlanır? Novruzun xalq etimologiyasında, xalq etnografiyasında bayram olunması dekabrın 21-dən başlayır. Hansı ki, həmin günü, məsələn, İslami ədəbiyyatda bu başqa şəkildə təsvir olur. Amma bir söhbət burada gedir ki, xalq etnografiyasında, Novruz baxışlarında bu necə öz əksini tapır? Əlbəttə, Novruz burada ilkin dünya duyumunun, sonra deyək ki, arxaik mifoloji görüşlərdən qaynaqlanır və bu qaynaqlar artıq müxtəlif əsrlərdən keçərək tarixi təkamül prosesi nəticəsində özünə bu yollarda, bu əsrlər boyu, eləcə də İslami dəyərlərlə birlikdə mənəvi, mədəni dəyərlər qazanaraq iri miqyaslı mərasim kompleksinə çevrilmişdir. Bu demək artıq 5-10 nəfərin keçirdiyi bayram deyil, bu 5 günün, 3 günün bayramı deyil, bu uzun bir təqvimi özündə birləşdirən, cəmləşdirən böyük bir mərasim kompleksinə çevrilmişdir və bu mərasim kompleksinin də uzun bir tarixçəsi vardır. Bu tarixçə, bayaq dediyim kimi, dekabr ayının 21-də hansı ki həmin günü artıq qış daxil olur və çillə gecəsi deyirlər. El arasında bununla bağlı müxtəlif, məsələn ki, söhbətlər yayılır, əfsanələr yayılmışdır və çillə gecəsində təamların da düzülüşü, qoyuluşu, məsələn deyək, təqdimatı artıq yazın həsrətini göstərir, yaza doğru inamları göstərir və bu dövrdə səmənə halvası bişirilməsi, ondan sonra bir qədər sonra deyək ki, çillələr haqqında nəğmələrin deyilməsi, əfsanələrin deyilməsi, böyük çillə 40 gün ərzində böyük çillədə hansı mərasimlər həyata keçirir? Böyük çillədən sonra gələn kiçik çillə, hansı ki 20 günlük kiçik çillə ən çətin günlərdir, qışın ən çətin günlərdir. Bunun üçün də xalq təfəkküründə belə bir inam var ki, kiçik çillənin ən çətin günlərində, hansı ki 9, 10, 11-ci günlərdə Xıdır Nəbi deyilən bir mərasim keçirilir ki, Xıdır Nəbinin ağ atın üstündə gəlməsi ilə artıq qışın ən çətin günləri şaxı sınır və buzlar sınır və artıq Xıdır çıxdı, qış çıxdı deyirlər. Xıdırın çıxdığı sonraki dönəmlərdə artıq gəlir bozay. Bozay da demək, kiçik çillənin sonundan başlayaraq ta martın 21-nə qədər qutarır. Bu bozayın dönəmində istəyir kiçik çillədə 3 həftəlik oğru çərşənbələr var. Bir sıra bölgələrdə buna, məsələn, deyək ki, cəmlələr də deyirlər. Məsələn, bu çərşənbələr artıq sayı etibarla 7-dir. Bunun 3 çərşənbəsi oğru çərşənbələrdir. 4 çərşənbə isə onlar artıq ilaxır çərşənbələr hesab olunur ki, bunlara doğru çərşənbələr deyilir. Və bu çərşənbələrdə artıq o deyiliş var, o törəniş var, törəniş modeli var ki, məsələn, ona deyirlər ab-ateş-xak-bad. Bu törəniş modeli əsasında çərşənbələrin sıra düzümü, teoloji düzümü özünü göstərir ki, və bunların hər birinin özünə məxsus atributu var, xarakterik xüsusiyyəti var, mahiyyəti var. Bu tarixi köklər haradan gəlir, bax, bu çərşənbələrin qeyd olunmasının? Bayaq qeyd etdim ki, bütün bunların tarixi kökləri ən qədim dövrdə, ibtidai insanın dünya baxışından, çevrəyə,
məsələn, deyək ki, onu əhatə edən çövrəyə animist münasibətindən. Siz baxın, görün, hər bir deyimdə təbiətin canlı şəkildə məsələn, canlandırılması yani, durur. Gün çıx, gün çıx, kəhəratı min çıx. Burada günün kəhəratı mı var, gün adamdır mı? Günü, günəşi canlı kimi təsəvvür etmək. Və bütün bunlar hər bir deyimdə, hər bir məsələn, nəğmədə təbiətin canlı şəkildə qəbul olunması. İnsanlar təbiəti canlı şəkildə qəbul edib və onunla təmasda, sözün magik gücü ilə, sehri ilə təbiəti özünə uyğunlaşdırıbdır. Təbiətdən öz xeyrini istifadə edib. Ən nəhayət təbiətin gücündən istifadə etməklə qışa qalib gəlibdir, şərə qalib gəlibdir. Xalq buna, məsələn, deyək ki, poetik xasiyyətnamələr veribdir təbiət hadisələrində. Üçü bizə yağıdır, üçü cənnət bağıdır. Yağı nədir? Qışdır. Bəs cənnət bağı nədir? Yazdır, bahardır. Üçü yığıb dağıdır, üçü, məsələn, vurub gətirir. Bu yayla payızı nəzərdə tutur. Və bütün, əgər biz Novruzla bağlı hansı atributu götürsək, hamısının nüvəsində, kökündə yaza kökləniş var, oyanışa kökləniş var, qurtuluşa kökləniş var. Və bunun nüvəsində, bunun ətrafında xalqın müxtəlif etnografik adətləri, törənləri yaranıbdır. Düzdür. Bunların içərisində, əlbəttə, bizim kökümüz, biz etiqadımız İslamdır. Və İslam adət ənənələri, İslamın dəyərləri bu bayramı daha da dolğunlaşdırmışdır. Bayramı daha da gözəlləşdirmişdir. Hansı ki, biz o dəyərləri, bəli, biz onları yerinə yetirir və yerinə yetirməyə borcluyuq. Amma mən öz əqidəmə görə deyirəm ki, və ümumiyyətlə, bütövlükdə yanaşsaq da, bu bayram, bayaq Fəxri müəllim də çox gözəl dedi ki, bu bayram əlbəttə dini bayramdır, bu təbiətin bayramıdır, bu oyanışın, qurtuluşun bayramıdır və bütün Türk dünyasında keçirilir. Təkə Türk dünyasında deyil, bu Şimal Yarımkürəsində də keçirilir. Düzdür, məsələn, eyni vaxtda keçirilmir. Bu, məsələn, deyək ki, o, Rusiyada apreldə keçirilir. Amma bizdən əvvəl Çində, məsələn, fevral ayında keçirilir. Bu, günəş duruşu ilə əlaqədardır, təbiətin oyanışı ilə əlaqədardır. Məsələn, yer kürəsinin günəş ətrafında fırlanması ilə əlaqədardır ki, həmin tarixdə bunu bayaq dediyim kimi Ömər Xəyyam da dəqiqliyi ilə göstərmişdir. Ondan sonraki əsərlərdə də bu. Sırf iqlimin dəyişməsi ilə bağlı. Bəli, iqlimin dəyişməsi ilə əlaqədardır. Məs, bax, niyə məs bu bayram Afrikada qeyd olunmur? Çünki Afrika tamam, orada ehtiyac yoxdur. İsti var, soğuğu görmürlər onlar. Bəli, bəli. O bir şey mən müəllim gözəl buna izahat verdi. Yəni o ədəbiyyat nöqteyi nəzərdən o bu bayramın yəni tarixi köklərə əsaslanması düzdür. Qədim bir zamana gedib çıxır. Amma mən bir məsələyə burada diqqət yetirmişəm neçə illər ki, o tədqiqat müqabilində. O dörd ünsürü ki, Yadullah müəllim gözəl buyurdu, abu, atəş, xakubat, torpaq, od, su, hava, bu dörd ünsürə diqqət eləyəndə, bu dörd ünsürün də sanki yəni Allahın, necə deyərlər, kitabından götürüldüyü meydana gəlir. Niyə? Çünki insanın yaranmasında dörd ünsürdən istifadə olunub, Allah subhanahu wa ta'ala, İnsanı yaradanda dörd ünsürdən istifadə olunduğuna görə, burada torpaq, od, su, hava, yəni bu ardıcıllıq ki, burada öz əksini tapır. Təbii ki, yəni insan heç vaxtı özü-özündən nəsə uydura bilməz. İnsan özü-özündən nə isə kəşf eləyə bilməz. İnsan özü-özündən hansısa bir fikri meydana gətirə bilməz, ta ki, Allah o fikri ona təlqin edir. Hansısa bir qədim bir, necə deyərlər, ilahi bir mənbəyə əsaslanıb. Sadəcə o mənbədən götürüb istifadə eləyəndən sonra o mənbəni təhrif edib, bir başqa bir formada onu təbliğ ediblər. Məsələn, Novruzun bu adət ənənələrindən biri də təbii ki, o cəmiyyətin əksəriyyətinin qeyd elədiyi o torpaq çərşənbəsində o düstən tullanmaqdır. Dinimiz nöqtəyi nəzərdən baxırıq, gördük ki, bəli, insanların günahların aradan aparar müəyyən əməllər, xeyir əməllər, amma inancı olanlar, bəd əməllərin onlardan uzaq olması üçün oda müraciət ediblər və odun üstündən tullanmaqla, ya deyək, oddan istifadə eləməklə günahların bunlardan uzaqlaşmasını, düşüncəsini özlərində yaradıblar. Təbii ki, yəni, odun üstündən tullanmaqla ya oda sitayiş eləməklə insanların günahları, öz günahları onlardan təmizlənməz. Bu, küfrə insanı aparan, müsəlmanı, belə deyək, düzdür, indi folklorumuzda
deyək, hansısa bir ədəbiyyatımızda bu yazıldığına baxmayaraq, dini prizmadan buna baxanda bu təbii ki, qəbul edilməz bir məsələdir. Amma günahların bağışlanması üçün müəyyən yollar var, istiğfarlar var, tövbələr var. Bu bizim günahlarımızı bağışlayır. Günahsız müəllim, məsələn, bax, həcə özü də qeyd elədi, məhz donqalın üstündən insanlarımızın atlanması və xüsusi niyyətlər səsləndirməsi. Noğruz bayramının simvollarından bax, biridir ki, hər birimiz yaxşı bildik ki, oddur. Məsələn, bax, bu alov, tonqal bizə hardan gəlir? Ümumiyyətlə, bu simvol öz başlanğıcını haradan götürür? Bunu cavablandıraq. Çox maraqlı elə bir diskusiya yaratdı. Hazır, mən istəyərdim elə bu barədə fikrimi bildirim. Əlbəttə ki, bu tonqal üzərindən atlanmağın tarixi çox qədimlərə gedib çıxır. Yəqin ki, İslamiyyətdən öncəyə gedib çıxır. Bəziləri bunu atəşpərəstliklə əlaqələndirirlər. Yəni, onlar oda sitayiş eləyənlər idi və odun üzərindən tullanmaqla güya ki, oddan özlərinə xüsusi belə bir nicat yolu kimi baxırlar o işə. Amma bəzi alimlər də var ki, ümumiyyətlə, bunu qəbul eləmirlər. Niyə? Yəni, odu özünə tanrı hesab edən bir şəxs heç vaxt öz ağırlığını, uğurluğunu odun üzərinə tökməzdi. Yəni, onlar iddia edirlər ki, bu odun üzərindən tullanmaq adəti bəlkə atəşpərəsliyidən də öncəyə gedib çıxır. Amma qalcı hazırın fikrində mənim biraz münasibətim biraz subyektivdir. Yəni, öz mənim şəxsi fikirlərim var. Mənim fikrimcə belədir. Xalqın inamında nə varsa, xalq o ənənəvi şəkildə bugünə qədər nəyi qoruyub çıxardıbsa, onlar niyə yaşayırlar? Mənə elə gəlir ki, onlar mütləq öz mükəmməlliyinə görə qorunub saxlanıblar. Orada hansısa bir hikmət var ki, o qorunub saxlanır. Düzdür, İslami baxımdan bu qəbul edilməz ola bilər. Amma biz gəlin baxaq görəkmi, bugün odun üzərindən tullanan hər hansı bir şəxs bunu İslama zidd olaraq mı onu atır? Qətiyyən belə deyil. O sadə onun düşüncəsində, onun təfəkküründə bu cür bir formalaşıb və o da bugündən formalaşmayıb. Neçə min illər bundan öncə formalaşıb onu və bir şəxsin yox, bütün bir xalqın min illər boyunca belə deyək, təfəkküründə formalaşıb. Bu xalqın inamıdır. Onu heç kəs onun beynindən çıxarda bilməz. Münasim müəllimin gözəl açıqlaması oldu. Yəni, Novruz bayramı ilə əlaqə bu tonqalla bağlı. Yəni, yenə buyurduğumuz kimi, yəni o tarixi köklərə gedib çıxır. Amma bayaqları da bir fikri mənim yadıma Yasin müəllim gözəl saldı ki, o barədə söhbət oldu ki, Novruz bayramının İslamdan qabaqçı bir bayram olduğu barəsində biz tez-tez televizorlarda, radiolarda, müəyyən mətbuatlarda biz eşidirik, görürük. Bir dindar olaraq, bir mütəxəssis olaraq mən bunu tam qəbul eləmirəm. Nəyə görə? Yəni, qəbul eləmədiyimə əsaslanan mənbələr var ki, İslam dininin tarixinə baxanda, İslam dininin tarixi Quran ayələrinə istinad edərək çox qədim bir dövrə gedib çıxır. Hətta Adəm Peyğəmbər əleyhissalamın zamanından, Nuh Peyğəmbərin zamanından İslam, yəni Allaha təslim olmağı Allah bütün Peyğəmbərlərinə başda Adəm əleyhissalam olmaqla buyurub, və İslamın tarixi çox qədimdir. İnsan övladı ilə, bəşər övladı ilə həm yaşdır. Və bu da yaran məxluqun xaliqə təslim olması qanunlarını özündə əks etdirir. O ki, qaldı odun üstündən tullanma məsələsinə gəldikdə, bəli, biz adət ənənələri yaşatmalıyıq, biz adət ənənələri, necə deyərlər, inkişaf etdirməliyik. Amma təbii ki, burada bir müsəlman olaraq, bir İnancımıza da baxmalıyıq ki, bu inanc bizi Allahdan uzaqlaşdırır mı? Bu inanc mümkündür, bəli, Novruz bayramı ki, o vilayətlərdə, dövlətlərdə ki, rəsmi bir bayram kimi qeyd olunur, yəni təqvimin dəyişməkli bayramı kimi qeyd olunur. Həmin o İslam ölkələrində, Əfqanistan, ya Pakistan, ya İranda, qonşu İranda, bu mərasimə biz rast gəlmirik. Bu mərasimi yalnız və yalnız, yəni, oxuduğum mənbələr əsasən, Gilan vilayəti, Mazandaran, İranın şimalı, Azərbaycan, Gürcüstan Azərbaycanlıları, Özbəkistanlılar, Türkmənlər, Azzada Qazaxıstan əhli olan, yəni Qazaxıstan əhli olanlar bu tonqal mərasimini qeyd edir. Amma böyük bir əhaliyə malik olan Əfqanistandır, Pakistandır ya İranda bu tonqal üstdən tullanmaq mərasimi demək olar ki, yoxdur. Bu bayramı biz biraz adət ənənədən, mən Yadlı müəllim də buna fikrim bildirər, bu adət ənənədən daha çox
hansısa bir müqəddəsləşməyə ya ilahiliyə biz gətirib çıxarmışıq. Həci, bax, Novruz bayramının dinimizlə əlaqəsi yoxdursa, mən istəyirdim şəriətimizin buna münasibəti, peyğəmbərlərimiz Novruz haqqında hansı fikirləri səsləndirib? Ərz elədiyimiz kimi, bəli, Peyğəmbər əleyhissalamın dövründə, məsəl üçün, şimal yürüşləri olmadığına görə Novruz barəsində hədisləri yoxdur. Amma Həzrət Əlinin, imamların bəzi hədislərində buyurulur ki, İezgil adında bir peyğəmbərimiz olub. Hətta o kitabın mənbəsini də mən deyə bilərəm. Əllama Muhammed Baqir Məclisinin Həyat Əl-Qulub kitabı var. Həyat Əl-Qulub kitabında buyurur ki, İezgil adlı bir peyğəmbər olub. Bir vilayətdən keçəndə görür ki, bu vilayət əhli, kənd əhli, qəsəbə əhli tamamilə sönüb, yəni məhv olublar. O ərazidən keçəndə götürür bir ovuc su, səpir bu əhaliyə tərəf, bu cəmaata tərəf Allahın müqəddəs ismi əzəmindən oxuyur. O ismi əzəmi oxuyandan sonra o su Allahın gözəl adından sonra o tayfaya həyat verir. Və deyirlər ki, həmin o tayfanın, o cəmiyyətin, o kənd əhlinin oyanış vaxtı Novruz vaxtına təsadüf edib. Bəli, peyğəmbərlərimizin ya imamlarımızın bu barədə fikri yenə deyirəm, müəyyən atributları çıxmaq şərti ilə normaldır. Amma bu bayramı ilahiləşdirmək, bu bayramı müqəddəsləşdirmək, yəni nəm dini nöqtəyi nəzərdən ki, məqbul hesab edilmir. Adət ənənə olaraq, hətta müəllim, Həzrət Əlinin oğlu İmam Həsənə bir tövsiyələrində var. Oğul, bir vilayətdə ki, onların adət ənənələri dinin ziddinə deyilsə, o adət ənənələrə toxunmaq məsləhət deyil. Aydındır. Yadılam əlim, bax, mən istəyərdim, maraqlı məqamlardan biridir. Novruzda aid olan bayram adət ənənələrimizdən biri də papaq atdı mərasimidir. Papaq atdı əlinəsə. Papaq atma bizim mentalitetimizdə yoxdur. Əgər icazə verdiyiniz, mən bu balaca münasibət bildirim, ona gəlib çıxaram. Demək, həqiqətən elə məsələlər var ki, bunların üstündə keçmək mümkün deyil. Demək, əslində, söhbət ondan gedir ki, Novruzun tarixi burada deyildi ki, çox qədimdir. Və biz bu haqda düzdür, geniş söhbət aparmağa imkan yoxdur. Amma onu deyim ki, Novruz bayramı haqqında bayaq adını çəkdiyim ötəri şəkildə Novruznamə əsərinə diqqət etirsək, Novruznamədə hələ Kəvimər hökmdarı haqqında danışılır ki, onun dövründə Novruz bayramı qeyd olunub. Həmin günü Kəvimərsi görüb ki, çox belə gözəl bir işıqlı gündür, günəşli bir havadır və o həmin günü qeyd edib ki, bu günü bayram qeyd edib. Həmin o martın 21-nə indiki təqvimlə həmin günə təsadüf edib. Bu Kəvimərs əslində atəşpərəslərin hökmdarı olubdur. Sonraki devirlərdə də bu istiqamətdə bir sıra, məsələn, Cəmşid hökmdarı haqqında danışılır və müxtəlif fərziyyələr var. Amma gəlin buna açıq şəkildə baxaq ki, və yax, münasib müəllimdə o çərşəmbədə odun üstündən tullanma haqqında danışdı. Atəşpərəslər əslində oda sitayiş edirlər. Onlara ona görə zərdüşdülər, zərdüşdünə inananlar onlara atəşpərəst deyilirdi. Niyə? Çünki odu müqəddəs sayırdılar. İndi təsəvvür bəzən o oddan tullanmağı atəşpərəstliyi ilə, zərdüşdü ilə əlaqələndirirlər. Necə ola bilər ki, insanlar oddan tullanır, deyir ki, ağrım-uğrum. Orada da təhrif var, bəzən uğurluğum deyir. O ağrım-uğrum, bəzən də buğrum deyirlər. Əslində, bu bir-birini tamamlayan sözlərdir. Ağrım mənasında hər ikisi gedir. Odlara ağrımı yer götürsün. Yəni, bu, o mənada ki, əgər bu ağrısını oda tökürsə, bu heç vaxtı müqəddəsliyə odun üstünə tökməzlər. Bu, İslamiyyətdə atəşpərəst çox-çox əvvəlki devirdir. Qaldı ki, sizin fikrinizə mən qayıdıram ki, o mənada. Qaldı ki, keçən dəfə də bir verilişlərin birində mən bu vaxtda dedim, mən İranda olanda bir şəhərə getdim, Mosul şəhəri. Orada evlərin üstü bu şəkildədir. Orada gedirsən, görürsən ki, demək, elə bilsən ki, asfalt yoldur evin üstü. Oradan bacadan hər hansı bir qurşaq atmaq çox asan bir məsələdir. Bizdə, məsələn, deyək ki, heç vaxt mümkün deyirsən, sən çıxarsan evin bacasından qurşaq atasan. Bunu Şəhriyarın da bir şeyi var ki, bayram idi, gecə quşu oxurdu, adaqlı qız bəy corabı toxurdu, nə gözəl qaydadı şal sallamaq. Yəni, bu bacadan şal sallamaq, qurşaq sallamaq adəti bizim xalqımızda olubdur. Lakin indiki devirdə, bu bacadan şal sallamaq mümkün deyil. Və bu da evlərdə, məsələn, deyək ki, təkə papaq atmırlar.
Məsələn, dəsmal atan da var, məsələn, quşaq atan da var. Lakin indiki devirde artık müasirlik nöqteyi nəzərindən bunu o cür əlaqələndirmək olmaz ki, yəni papaq atmaq hansı ki bunu dəyərləndirirlər ki, bu qeyrət rəmzidir. Bunu əslində sevinç anlamında, yəni şadyanlıq anlamında özü bunu kimlər eləyir? Məsələn, yekə kişilər bunu eləmir ki, onun hardasa uşaqlar eləyir. Elə deyilmi? Məsələn, 10-12 yaşında, 15 yaşında uşaqlar eləyir. Bunu, ona görə də mən buna heç də pis baxmıram. Aydın, təşəkkürümü bildirirəm. Yadlan Məli, mən istəyirdim, həzi ilə söhbətimiz davam edək. Noruz elementlərinin İslamla uyğunsuzluğu var mı? Bəli, yəni Noruz elementlərinin İslamla uyğunsuzluqları var. Yəni, qeyd olunduğu kimi, odun üstündən tullanmaq, çərşənbə günü həddən artıq sudan mətləb diləməkli, həddən artıq bu bayramın qeyd olunmasında Allahı qoyub digər bir hansısa bir deyək, elementdən, atributdan istifadə etmək ya ondan nəsə diləmək Novruzun İslamla ziddiyyətindən necə deyərlər, işarə verir. Məxsusən bu odun üstündən tullanmaq və o bayramda olan bəzi məsələlərdə hökmləri ilahiləşdirmək İslamla ziddiyyət təşkil edir. Və bir fürsətdən istifadə edib, İsmail müəllim bir şey də demək istərdim ki, buyurun, vaxtımız da azdır. Deməli, bu il Hicri Şəmsi ili, Novruz bilirsiniz ki, müəllim buyurduğu üçün Hicri Şəmsi ilinə aid olan bir bayramdır. Üç təqvimdən biz istifadə edirik. Miladi təqvim, Həzrəti İsa Aleyhisselamın dünyaya gəldiyi təqvim, Hicri qəməri Peyğəmbərin Məkkədə Mədinəyə köçdüyü və şəriət hökmlərinin müəyyən mərasimlərinin hesablandığı bir təqvim. Bir də Hicri Şəmsi təqvim Nadir Şah Qacar dövründə 1698-ci ildə təsbit olunan bir təqvim. Hicri Şəmsi təqvimində 1390-cı ildir. 1391-ci il təhvil olur 20 mart səhər çağı saat 9:14 dəqiqədə, yəni Azərbaycan vaxtı ilə Şamaxı Astrofizika Rəsadxanasına verdiyi təqvimə əsasən. Yəni burada çoxlu suallar bizim yəni mobil telefonlara müraciət olunur ki, yəni bayram axşamı hasan qeyd olunması daha məqsədə müvafiqdir. Sözsüz ki, yəni Nazirlər Kabinetinin və müəyyən qurumların bu barədə göstərişləri var. Bayram günləri kimi qeyd olunan günlər ayrılıb. Amma az da dəqiq ilə gedib çıxsaq, il təhvil olur 20 mart səhər çağı, yəni artıq yer bilirik ki, 12 bürcümüz var. Bu 12 bürcdən ən axırıncı bürc balıqlar bürcüdür. Balıqlar bürcündən, qos bürcündən tam keçid dövrü həmin vaxtı 20 mart səhər çağı saat 10-a 14 dəqiqə işləmiş Azərbaycan vaxtına təsadüf edir. Aydındır. Bəli. Aydın, mən istəyirdim, Həzi biz artıq ilin təhvil olduğu vaxtı da öz açıqladı sualın cavabında, hansısa günə təsadüf etdiyini, saat neçədə olduğunu. Mən istəyirdim, söhbətimizi filoloq və folkloşunas alimimizlə davam etdirək. Ümumiyyətlə, Novruzun fərqli süfrəsi var və bu süfrədə nələr olmalıdır? Məsələn, atributlardan biri də, Novruz atributlarından biri də, bayramda yumurta niyə məhz 7 rəngdə boyanır? Ədə Novruz bayramda səmənin göyərdilməsi nəyin simvoldur? Buyurun. Demək, əslində, yenə də o fikrə qayıdaq ki, bunların hamısının kökündə, nüvəsində yazın gəlişi, yeni günün gəlişi, təbiətin oyanışı öz əksini tapmaqdadır və bütün Novruzun hansı atributun götürürsək, hamısında yeni gün, Novruz əlamətləri özünü göstərir ki, Novruz elə yeni gün deməkdir. O cümlədən dediyiniz o süfrə nemətlərinin düzülüşündə buna 7 ləvin də deyirlər, 7 sin də deyirlər, aydındırmı? Və bu süfrədə baxın görək hələ Novruza qədər ki, yəni İslama qədər ki devirlərdə bəzi araşdırıcılar deyirlər ki, şin hərfi ilə başlanmış neymətlər olubdur. Sonra bunu əlaqələndirirlər, sinlə başlamış neymətlər. Mən o lügətlərdə baxmışam, sin sözünün, Fəxri müəllim daha yaxşı bilər ki, sin sözü əslində Ərəb-Fars sözləri lügətində bu Bismillah sözünün cəmi kimi gedir. Və bu, mən elə başa düşürəm ki, Abbasqulu Ağa Başxanovda da mən oxumuşam ki, məsələn, deyək ki, beynlə Qurani Kərim başlayır, məsələn, sinlə bitir, yəni Nas surəsi ilə bitir. Bu mənada, bütün alimlərimiz öz əsərlərində Quran kərimə bu və ya digər şəkildə istinad ediblər. O cümlədən də o bayram süfrəsinə baxanda orada İslamiyyətin özünün
təsirini bu və ya digər şəkildə, aydın şəkildə görür. Xüsusən, nemətlərin adlarının düzülüşündə. Yəni, sin əslində Bismillah sözünə başlayan, biz çörək yiyəndə də Bismillah deyərək süfrəyə otururuq. Yəni, bu bərəkət adını, Allahın adını aydın qeyd edirik. Qaldı ki, konkret olaraq bu məsələyə, sizin dediyiniz məsələyə qayda, məsələn, yumurtdadır, sonra balıqdır. Xüsusən, bizim zonamızda bəs deyirlər ki, nə üçün balıq qoyulur? Bəli. Əslində, balıqla da çeşitli, müxtəlif şəkilli rəvayətlər əfsanəli mövzudur. Balıq əslində diriliş deməkdir, oyanış deməkdir. Bunun haqqında Xıdır İlyasla bağlı əfsanələr var. Vaxtımız məhdud deyə bilmərəm. Amma yumurta ilə bağlı, onu deyim ki, yumurta əslində 4 fəsli özündə ehtiva edir. 7 yox, 4 fəsli. Məsələn, deyək ki, yaşıl, yazı, sarı payızı, ağ qışı, qırmızı da yay təmsilir və yumurtanın özündə də daxili qatlarına fikir versək, görəcək ki, orada 4 ünsür özünü əksini tapıbdır. Yer, qabığı, onun pərdəsi, havanı, onun ağı, suyu və sarısı, qırmızını. Vaxtımız çox azdır, üzr istəyirəm, dəyərli alimimiz, yəni bizim vaxtımız çox məhduddur. Mən istəyərdim, iki sual da səsləndirəyim. Son illərdə, bax, Novruz ənləri dəyişilibmi? Ümumiyyətlə, sizcə unudulan hər hansı bir adətimiz qalıbmı və Lənkəranda Novruz adət ənlərinin digər bölgələrlə fərqi? Buyurun, konkret cavablandıraq, xarş edirəm. Münasim əlim, buyurun. Bununla bağlı, Yadlı müəllim yaş baxımından o daha yaxı dəyiq bilir. Buyurun, nə bilir üçün? Yəni, biz bayram süfrəsinə diqqət yetirsək, digər bölgələrinə fərqli cəhətlərin aydın şəkili görür. Hələ o bayramda 7 sin deyilir. Bu, bütün bölgələrdə eyni şəkildə deyil. Məsələn, digər bölgələrdə balığı süfrədə görmərik. Məsələn, tərəni görmərik. Məsələn, bu tərə də səbzədir. Yaşıllıq əlamətidir. Bizim bölgələrdə bu xüsusən özünü göstərməkdədir. Xüsusən, bizdə ilaxır çərşənbərin daha dolğun şəkildə həyata keçirilir. Bayram səviyyəsində biz tutarıq bunu. Məsələn, Novruz bayramı necə bir təmtiraqlı şəkildə keçiririk, ilaxır çərşənbədə o şəkildə keçirərik. Məsələn, deyək ki, həmin ilaxır çərşənbəsindən, məsələn, deyək ki, səhər tezdən suya getmək, oradan təmiz su gətirmək evdə, məsələn, deyək ki, hər tərəfə çiləmək. Bütün bunlar digər bölgələrdə bu və ya digər şəkildə konkret keçilmir. Bizdə coğrafi mövqi də buna imkan verir. Yəni, bir tərəfimizdə çay var, düzdürmü? Digər fərqli cəhətlər də vardır. Bu, məsələn, deyək ki, daha geniş söhbətin mövzusudur. Aydındır. Üzr istəyirəm, dönə-dönə sizdən düzdür. Vaxtımız buna imkan vermir. Mən son olaraq hər üst ziyalımızın təbrikini işitmək istəyərdim. Bax, Novruz bayramda xalqımıza təbrikləri. Novruz, bayaq dediyimiz kimi, diriliş bayramıdır, qurtuluş bayramıdır və firavanlıq bayramıdır. Bütün bunların mahiyyətindən çıxış eləyərək xalqımıza həmişə sağlam olmağı, həmişə firavan olmağı, ruzi bərəkət dolu süfrəsini görmək istəyərdim. Təşəkkürümü bildirirəm. Buyurun, Nəci. Bismillahirrahmanirrahim. Yenə Allahın adı ilə xalqımıza, bizi izləyənlərə Allahdan bərəkətli və mənalı ömür diləyirəm. Və arzum budur ki, diləyim də budur ki, bayramların təbrik edirəm. Həzrət İmam Əli buyurmuşdur, bütün günləri Novruz kimi xoş olsun. Və bu bayramı qeyd eləyəndə ən əsas İslamda qəbul olunmayan bir predmetlərdən biri də israf məsələsidir. Bu bayramı qeyd eləyəndə israf həddini aşmamağı bunlara məsləhət görərdim. Aydın, buyurun, Münasim Əli. Mən də təbriklərə qoşuluram təbii ki və bu məqamda bir faktı bildirmək istəyirəm. Deməli, günəşin qoç bürcünə daxil olduğu bir anı, yəni yazın rəsmən olaraq daxil olduğu bir anı ümumdünya meteorologiya günü kimi qeyd olunur bütün dünyada. Və 21 mart tarixi BMT tərəfindən yer günü kimi qeyd olunur və həmin tarixdə BMT-nin New York-dakı iqamətinin qarşısında 3 dəfə zəng səsi eşidilir. Bu da təbiətin canlanmasına və onun qiymətinin bilinməsinə bir çağırış simvoludur. Mən əhsən deyirəm o xalqa ki, onlar hələ bir neçə min il bundan öncə bu tarixi dəqiqliyinə qədər öyrənib bilib və onu həmcə qeyd ediblər. Ona görə də mən bu xalqı bir daha təbrik edirəm və həmin müdriş xalqın bayramlarını belə deyək də həmişə uzun ömürlü və özü qədər qədim və ulu olmasını arzulayıram. İşğal olunmuş torpaqlarda bu bayramları qeyd edəyək. Bəli, mən də bax, hörmətli ziyalarımızın bu təbriklərinə qoşularaq
bir neçə əlavə eləmək istəyirəm. Təbii ki, bir neçə suallarımız da qaldı. Buna vaxt imkan vermədi. Vaxt çox məhduddur. Və təbii ki, milli novrumuz haqqında saatlarla söhbət açmaq olar. Bugün Azərbaycan xalqı böyük təmtərağla bu bayramı qeyd edir. Böyük əhval-ruhu ilə qeyd edir. Bəli, ən ali keyfiyyətləri özündə birləşdirən, özündə cəmləşdirən bayram kimi Novruzun UNESCO tərəfindən məhz bəşəriyyətin mədəni irs nümunələri siyahısına daxil edilməsi təbii ki, Azərbaycan xalqının ən böyük uğurudur və təqdirə layiq bir hal hesab etmək olar. Bahar bayramının kütləvi el şənlikləri və mərasimlərlə keçirilməsi, təbii ki, bütün bölgələrdə, Azərbaycanın bütün bölgələri Novruz bayramını yüksək səviyyətində qeyd etdi və dövlət səviyyəsində bu bayramın keçirilməsi, yurdumuzun hər bir güşəsində sonsuz sevinclə qarşılanması məhz milli müstəqilliyimizin bizə bəxş etdiyi ən böyük nailiyyətlərdən biridir. Mən də bu milli Novruzda bütün Azərbaycan xalqına möhkəm can sağlığı, bahar təravətli bayram əhval-ruhiyyəsi arzulayıram və Novruz bayramınız hər bir Azərbaycan xalqına, Azərbaycan torpaqlarının hüdudlarından kənarda yaşayan bütün soydaşlarımıza bayramımız mübarək olsun deyirəm. Qoy bu bayram ölkəmizə bolluq, firavanlıq, sülh və əmnamallıq gətirsin. Amin. Bayramınız mübarək.